once had a teacher, the teacher of teachers. He changed the world for the better and made us better creatures. Oh Allah, we've shamed ourselves, we've strayed from Al-Mu'allim. Surely we've wronged ourselves, what will we say in front of it? Mu'allim, he was Muhammad sallallahu alayhi wa sallam. Muhammad, mercy upon mankind. He was Muhammad sallallahu alayhi wa sallam. Muhammad, mercy upon mankind. Teacher of all mankind, أبا القاسم يا حبيبي يا محمد يا شفيعي يا محمد خير خلق الله محمد يا مصطفى يا إمام المرسلين يا مصطفى يا شفيع العالمين يا مصطفى يا إمام المرسلين يا مصطفى يا شفيع العالمين يا Others slept while others ate, he'd fast. While they would laugh, he wept until he breathed his last. His only wish was for us to be among the ones who prosper. Ya Mu'allim, peace be upon you, truly you are our teacher. He was Muhammad sallallahu alayhi wa sallam. Muhammad, mercy upon mankind. He was Muhammad sallallahu alayhi wa sallam. Muhammad, mercy upon mankind, teacher of all mankind. Oh. Us to be just and kind, and to feed the poor and hungry, help the wayfarer and the orphan child, and to not be cruel and miserly. His speech was soft and gentle, like a mother stroking her child. His mercy and compassion were most radiant when he smiled. He was Muhammad sallallahu alayhi wa sallam. Muhammad, mercy upon mankind. He was Muhammad sallallahu alayhi wa sallam. Muhammad, mercy upon mankind, teacher of all mankind. Aba al-Qasim, ya Habibi, ya Muhammad, ya Shafi'i, ya Muhammad, khayru khalqillahi Muhammad. Ya Mustafa, ya Imam al-Mursalin, ya Mustafa, ya Shafi'i al-Alamin, ya Mustafa, ya Imam.
إمام المرسلين يا مصطفى يا شفيع العالمين يا مصطفى يا إمام المرسلين يا مصطفى يا شفيع العالمين يا مصطفى يا إمام المرسلين معلم جينا أفشام أمدي غم قلبي نادو Aylar geçip Allah Muharrem geldi Yine akşam oldu Gam kalbime doldu Aylar geçip Allah Muharrem geldi Boşa göre sallam Ben sineme vururum Sana شگاره سالم من سینم بورم سنه بوبانم حسینی میمان بو آین آنوندن آتا اوزاقیندن سوتم از ایرانی خانه بلن بو آین آنوندن Ata burada gündüm Sitem el zeyrani Kone belenler Bala kızlar çölde Su cami elberde Ata ferahinde Göz yaş dökenler Sene kurban olan Başa göre sallam Ben sineme vurdum Hüseyin'im eyvay Sene kurban olam Başa göre sallam Ben sineme vurdum Hüseyin'im Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla Salamlayırıq hər bir özü, aziz, dəyərli Müsəlman qardaşlar Allah hər bir özə yar və yardımcı olsun inşallah Bəli, bu günlərim gözəl bir yerdəyik, gözəl bir məkanda Gözəl bir toplantıdıyıq inşallah Həclərimiz gəlib həc ziyarətindən Allah qəbul eləsin, Allah bağışlananlardan qərar versin inşallah. Allah Taala həcə olmayanlara da həc nəsib etsin, Kəbə evin görməyi, təvab etməyi nəsib etsin inşallah. Bizlər də həmin duaların içində inşallah. Məclisimizdə də ehsanımız var, İmam Hüseyn ehsanı inşallah. Allah qəbul eləsin. Bəli, bu məclisin adəti, ənənəsi hər vaxt olduğu kimi belədir. Əvvəl Allah sözünə yer veririk, Allah sözü səslənilir. İnşallah ki, həməşə olduğu kimi gözəl ruhanimiz, əziz dəyərli qardaşımız Həcivüqar
din İslam yolunda əziyyət olan qardaşlardandır. Allah salamat eləsin. Quran ayəsi, Quran surəsi oxusam, məclisimiz ziynətlənsin inşallah. İmam-ı Zaman ağanın salamatçılığına, verilən ehsanların qəbulu dərəcəyə yetməsinə, həclərimizin salamatçılığına salavat hədiyə edək. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى ولسوف يعطيك ربك فترضى ألم يجدك يتيما فآوى ووجدك ضالا فهدى ألم يجدك يتيما فآوى ووجدك ضالا فهدى ووجدك عائلا فأغنى وأما اليتيم فلا تقهر وأما وأما اليتيم فلا تقهر
وأما السائل فلا تنهر وأما بنعمة ربك فحدث صدق الله العلي العظيم اللهم صل وسلم وزد وبارك على رسول الله على رسول الله وآله الأطهار صلوات دياج شاهد بنا جويلر ده Şahit buna göylər də, ərz etdi peyğəmbər də. Şeytan da qaçar şər də, dərman tapılar dərdə. Gəlmiş dinə kafər də, Qur'an oxunan yerdə. Qur'an oxunan yerdə. Peygamber'e en yakşı ibadetti. Kur'an okunan yerde. Kur'an okunan yerde. Cüzler cezecek el el. Zikretmek için tez gel. Hakka yetişip yüksel. Yok gayri dua efsel. Kur'an okunan yerde, Kur'an okunan yerde. Allah bu cami Kur'an'dan, Ahl-i Beyt'ten ayrı salmasın inşallah. Herlerin de hacı kabul olsun. Kur'an'a hatir, Ahl-i Beyt'e hatir inşallah. Ali Ali müşkül coşan Ya Mürteza Ali Ali müşkül coşan Ali Ali Müşkül coşan Ey peygambere canişin Ali Şahudin Ali Mahudin Ali Ey peygambere canişin Ali Buyurdu mən kuntum övla nəbi Verib sənə bu gözəl mənsəbi Buyurdu mən kuntum övla nəbi Verib sənə bu gözəl mənsəbi Ya mütəzə Əli əli maş gül coşa Şin alay, şahın alay, mahatin alay Ay kazan bana, canışın alay Oğlu
Çox əzəmətli günlərdən biridir. Quranın bir neçə ayəsi bu gündə nazil olubdur. Bu gün münasibəti ilə sizləri təbrik edirəm və öz adımdan, həc yoldaşlarım adından sizlərə təşəkkür edirəm ki, dəvəti qəbul edib gəldiniz. Allah sizləri var eləsin, gələn qədəmləriniz var olsun. Bayramlarınız mübarək olsun. Allah təbarək və teala dünya və axirət bizi əhl-i beytdən, Qurandan ayrı salmasın inşallah və cəmi möminlərə həc ziyarəti nəsib etsin inşallah. Və əziz məddah qardaşımız Hacı Surxay yenə oxuyacaq, əhl-i beyti mədh eləyəcək və mən bizim bu məclisdə bugün dəyərli ruhani qardaşımız, dostumuz iştirak eləyir. Hacı Namiq qardaşımız həc karvanlarını idarə eləyir. Bu gün lütf eləyibdir, şəhərimizə qonaq gəlibdir və ondan əlavə başqa şəhərlərdən, Moskvadan həci qonaqlarımız var. Hamına xoş gəldim deyirik. Allah təbarək və teala qədəmlərim var eləsin. İnşallah mən Hacı Namiq qardaşdan xahiş eləyirəm. Buyursun, bir neçə dəqiqə öz gözəl söhbətləri ilə bizləri feyziyab eləsin, salamətçiliyinə salavat zikr eləyə. Salamun aleykum, rahmetullahi ve berekatuhu. Değerli kardeşler, her vaxtınız xeyir olsun ve bu gününüz mübarek olsun inşallah. Bu günleri mübahilə günüdür. Mən də həmsinin bu münasibətlə hamınızı səmimi qalbdan təbrik arz edirəm. Mübahilə günü əsli həqiqətdə haqqın batilə qələbə çaldığı gündür. Bir gündür ki, Allah Azze ve Cəl Qur'an-ı Kerimdə bu gün münasibəti ilə Hazreti Peyğəmbər Əkram sallallahu aleyhi ve aleyhi ve sellemə buyurub və qul ta'aləu Peyğəmbər Allah təala buyurdu ki və qul ta'aləu nəd'u əbnəənə və əbnəəkum ونساءنا ونساءكم وأنفسنا وأنفسكم ثم نبتهل فنجعل لعنة الله على الكاذبين
İstəmirəm bu mövzuda geniş və ətraflı söhbət edeyim. Nəcran məsihiləri İslamı qəbul eləmədiklərindən görə Allah tərəfindən onlara belə bir ayə gəldi ki, Peyğəmbər onlara denən gəlüz kim haqq olmağılığını bugün biləcəyik. Bir-birizi nifrin eləyəsiniz. Nəb təhil, yəni nifrin eləmək, bir-birini qarğış eləmək. Kim haqdırsa, qoy Allah onun sözünü eşitsin. Və Allah Azəvə Cəl Peyğəmbərə buyurdu ki, Peyğəmbər denən, gətiriz siz də öz oğlanlarınızı, biz də öz oğlanlarımızı, siz də öz xanımlarınızı, biz də öz xanımlarımızı. Və sonra buyurur, və ənfusənə və ənfusəkum. Siz də öz canlarınızı, biz də öz canlarımızı gətirək. Ki, bu artıq hamınıza, dəyərli qardaşlarım, məlumdur ki, bu ayə barəsində illərlə söhbət olunubdur. Səhərsi günü Həzrət Peyğəmbər Əkram sallallahu aleyhi ve sellem mühümdür, ora kimləri gətirdir və kimlərin duası qəbul olmaqlığına Peyğəmbərin yəqinliyi var idi ki, onların duaları rədd olunmaz, qaytarılmaz. Ki, gördülər Həzrət Peyğəmbər Əkram sallallahu aleyhi ve sellem Qur'anın ayəsinə əsasən وَقُلْ تَعَالَوْ نَدْعُوا أَبْنَاءَنَا وَأَبْنَاءَكُمْ deyiləndə oğlanlarınızı gətiriz, Həsəneynin əlindən tutub gəlirdilər. Həsəneyn, yəni İmam Həsən və İmam Hüseyin aleyhissalam. نِسَاءَنَا وَنِسَاءَكُمْ deyiləndə Peyğəmbərə xanımlarınızı gətiriz deyəndə Peyğəmbər zövcələrini gətirmədir. Xanımların içindən xanımların xanımı Dünya və ahirət xanımlarının xanımı Həzrəti Fatimə-i Zəhra sallallahu əleyhənin əlindən tutub gəlirdir. Və ən maraqlısı buradır ki, Peyğəmbər Əkrəm bu üç şəxsdən əlavə bir şəxsi də özü ilə gətirmişdi. Həsən, Hüseyn, xanım Fatimə-i Zəhra sallallahu əleyhə, Peyğəmbər Əkrəm sallallahu əleyhi və alihi və səlləm və kim var idi orada? Mövləl-Müvəhhidin, Əmir-ül-Müminin, Əli ibn Əbi Talib, Əsədillahil-Qalib, salavat denən. Salli ala Muhammed və ahli Muhammed. Maraqlıdır, əcəba bu ayənin içərisində ki, Allah əmr edib kimləri gətir, onların içərisində Əli ibn Əbi Talib aleyhissalam hansı dəstiyə daxildir? Fəqul tealəu, nədu əbnəənə əbnəəkum. Oğlanlarınızı gətir deyəndə, Əli ibn Əbi Talib oğlanlarının dəstəsinə daxil deyir, xeyr, Həsən Hüseyin gəlibdir. Xanımların içərisində deyəndə, qadınların içərisindən Həzrət Zəhra-i Mərziyyə salamun aleyhəni gətiribdir. Qalır bir şəxs, ənfusənə və ənfusəkum. Peyğəmbər, onlara canlarınızı gətiriz. Yəni, o şəxs ki, sənin canındır. Peyğəmbər özü gəlib və Mövləl-Müvəhidin, Əmir-əl-Müminin ələl-əsəlamı gətirir. Və bu ayə bunu göstərir ki, Əli ibn Əbi Talib Peyğəmbərin özüdür, Peyğəmbərin canıdır, ciyəridir. Və əlhamdülillah, və onların gəlməli ilə İslamın bir daha Nəcran məsihilərinə qalibiyyətini nümunəsi idi ki, bu günləri doğrudan da İslamın Məsihiyyət aləminə və qeyri-İslam aləminə qələbəsinin günüdür. Bu qələbə münasibəti ilə hamızı səmim qəlbdən təbrik ərz edirəm. Bir ikinci münasibətisi bu günlər vardır, dəyərli qardaşlarımız. Doğrudan təqdirə layiqdir hacıların bugünkü məclisi burada eləməliyiləri. Gözəl seçim eləyiblər, gözəl bir günə bu məclisi salıblar. İkinci münasibət həcilərimizin həcdən döndükləri və münasibətlə bu günləri İhsan məclisi burada verirlər. Elhamdülillah bu illəri Rusiya Federasiyasından demək olar hardasa 70 nəfər, şayət 80 nəfər zəvvar getmişdi. Onlardan 60-ı bizim qrupamızda idi. O qrupadan da 6 mı, 7 mi dəqiq yadımda deyil. Zəvvar Sankt-Peterburq şəhərindən idi. Başda bu şəhərin dəyərli ruhanisi
Cənab ağa Rüfət qardaşım ki huzurları var idi. Biz bizə şərəf idi ki onların xidmətində olmalıq. Hacı Adil qardaşımız idi. Hacı Salahuddin qardaşımız idi. Hacı Ərşad qardaşımız idi və Vasif qardaşımız idi, Hacı Vasif və həmçinin Afiq qardaşımız idi, Hacı Afiq. Deməli, bu qardaşlarımız ziyarətdə, şayət də başqa qruplarla da gedənlər olub bu şəhərdə, mən bilmirəm. Əgər burada vardılarsa, mən üzr istəyirəm. Hamısının ziyarəti qəbul olsun inşallah və Allah inşallah bütün burada olanlara da nəsib olsun, eləsin inşallah. Əlbəttə görürəm burada nurani çehrələri. Keçən illərdə məndən həcc ziyarətində olanlar vardır. Bu şəhərdən çoxlu həccə gedənlər vardır. İnşallah Allah nəsib eləsin, dübarə xidmətlərində olaq və eləyə bilək o müqəddəs məşanları ziyarət eləyə. Mən 2013-cü ildən bu səfərlərdəyəm. Elhamdülillah. 20-dən artıq həcc səfərində olmuşuq və bizlərə şərəfdir ki, Allah beytinin zəvvarlarının xidmətində olmaqlıq, onlara nöşərli etməklik, xadim olmaqlıq şərəfini bizlərə Allah təala nail edib. Mən fürsəti qənimət sayıb elə həcc barəsində bir neçə kələmə burada xidmətçisə irayə vermək istəyirəm. Bir salavat deyək Muhammed Ali Muhammed. Yaxın tutumuram, baş üstə. Mən elcər, mən uzadan danışsam, sizin dəyə səsiz gəlməz. Pərvərdigar aləm həcc aləminə sizləri dəvət edir. Onlar ki, həcdən dönüblər, demək olar, bir übudiyyət və qəhrəmanlıq diyarından dönüblər. Hamınıza getməyizi Allah təbarək və teala bizlərə əslən dəvət edibdir beytinin ziyarətinə və əmr buyurubdur ki, Həzrəti İbrahimə və əzzin deyə çağır insanları gəlsinlər mənim beytimin ziyarət eləsinlər. Orada gedib Allahın məqamlarını görəsiniz. Orada gedib gözəl insanların budiyyət məqamında imtihanlardan keçməliklərini görəsiniz. Orada gedib məqamları ziyarət eləsiniz. İnnəs səfə vəl mərvətə min şəair illəh, bilirsiniz haradır şəair ilahi. İnnəs səfə vəl mərvətə min şəair illəh, fəmən həccəl beytə əğtəmərə fələ cünəxə aləyh. أن يطوف بهما ومن تطوى خيرا فهو خير له ومن تطوى خيرا فإن الله شاكر عليم إن شاء الله عز وجل بروش الصفا ومروة نجدوز زيارة اليوس صفا ومروة قرآن الكريم ده بير آية دير جدوز دير او داغلار زيارة اليوس داغلار شاعر الهدن دير Dağlar daşlardır qalıbdır orada, amma o cansız dağlar və daşlar nəylərin şahidi olublar, gedüz onları görürüz. Gedüz orada Hacərin məqamını görürüz. Görürüz Allah təbarək və teala bir dənə xanım iki kəniz idi, ona nə məqam veribdir Allah təala. Onlar ki, həccə getdilər, gördülər, Kəbənin qırağında bir məqam deyə bunu istifadə edirik. Kəbənin qırağında məqam-ı İbrahim məqamı vardır. Kəbənin qırağında Hicri İsmail vardır. Və Kəbənin yaxınlığında Səfa və Mərvə dağları vardır. Əcəbə hansı məqamlardır onlar? Bir dənə kəniz, zənci bir xanımın etdiyi əmələ Rəbbül Aləmin gözəl dəyər verir, dəyərli qardaşlarım. Nə Peyğəmbər idi Hacər, Nə imam idi, amma Allah Teala onu bir kənizlikdən nicat verdi. Həzrəti İbrahim aleyhi və alə nəbiyyinə və səlləmə kəniz olaraq təqdim elədilər və amma üçün Allahın əmrinə tabi oldu. Allah nə iş dedi, onu tutdular. Birinci əmr nə idi? Allah Əzəbə Cəl İbrahimə dedi ki, bir vadiyə götürəcəksən, həyat yoldaşı aparacaqsan ki, orada heç bir yaşayış yoxdur. Xanımı day demədi ki, niyə görə mən
Hacer demedi ki, niye göre Sara burada kalsın? Mən getməliyəm, dağa daşa düşməliyəm. Xeyr. Rabbi inni eskentu zürriyeti biwadin gayra zizara. Allah'ım, Kur'an'da var, Hazreti İbrahim buyurur. Şahid ol, ailemi, uşağımı getirdim. Biwadin gayra zizara. Elə bir vadide ki, ne yaşıllıq var, ne ot var, ne su var. Sənin istəyin budu qoydum. Və Hacer də sustu. Allah'ın əmrinə tabi olaraq sustu. Nəticədə nə oldu? Bir kəniz olan Hacer'in ehtiramına o iki dənə dağ iki onların arasında qaçdı, övladı için su axtardı. Hacer baxdı Səfadan Mərviyə, gördü su ilğımını gördü. Elə bildi sudur, qaçdı ora. Gördü, yox, yox, su deyilmiş. Mərvədən Safaya doğru qaçdı. Bu hal 7 dəfə təkrar oldu. Amma tüm Allah rızasına xatir, Hacer orada susmuşdu Rəbbül Aləmin əmrinə. Allah Teala buyurur ki, bu dağın arasındakı o xanım gedibdir Allah əmrinə tabi olaraq. Nə qədər zəvvar gələcək bundan sonra, hamısı o xanımın ehtiramına bu əməli təkrar eləyəcəklər. Və hətta buyurur xanımlar, o yerləyi ki, xanım, iki dağın ortasında qaçarlar, xanımlar qaçmayacaqlar. Yeryüz, niyə? Sizin əvəzinizdən Hacer qaçıbdır. Bu da bir növ xanım Hacer'in ehtiramına, xanımlara bir daha növbəti ehtiram. Və dağları Allah Teala buyurdu ki, bu dağlar haqqın şahidi oldu deyə buyurdu ki, İnna Safa vəl Marva min şair illah. Safa ve Merve şair ilahidendir. Femen haccel beyt. Herkes benim beytim Kabe'ni ziyaret ediyorsa gelip bu dağların da arasında kaçmalıdır. Baxuz, Allah öz beytine ne məqamı verir? Deyir, bu beytin kenarında bu əməli de eləyir. Allah bütün göy alemini xalq eləyibdir. Kabe'nin etrafında fırlasında. Bilirsiniz ki, Kabe bir yerdir ki, İmam Cəfər Sadiq Aleyhisselam'dan söz geldi, bunu da deyim. Cəfər Sadiq Aleyhisselam'dan soruşdular. Niye Kabe'ni, Allah Teala Kabe'ni Kabe adlandırıbdır? Dedi ki, Kabe çünkü Kabe dört bucağdır, kub şəkilindədir. Dediler, niye göre ya Cəfər Sadiq Aleyhisselam, niye Kabe dört bucağdır bəs onda? Dedi ki, çünkü Beytül Ətiq dört bucağdır. Dediler, dört bucaq ətiq nədir? Dedi, dört bucaq ətiq göy aləmində hələ yer aləmi yaranmamışdır. Allah mələklərə əmr elədi. Dört bucaq şəkilində orada ev yaransın, mələklər başına toğlansınlar. Adəm yaradandan sonra onun mislində yer aləmində Kəbəni yaratdı. Soruşan zirənc idi, dedi, yaxşı bunu da bildik. Ətiqi dört bucaq yaratmışdı. Niyə ətiqi, beytül ətiqi, beytül və yaxud da beytül məmur adlanar, beytül məmur. Dedi, beytül məmur niyə görə dört bucaq yaranıb? Dedi ki, beytül məmur, Allah Teala Kur'an-ı Kerim'də də var ki, Allah Teala buyurur ki, İnnəs səmaa müstəmirrun, göylər dayanıbdır, bila əmud, sütunsuz dayanıbdır, bi ismin minəl əsma, Allah'ın adlarından çəkməliyinə. İmam Cəfər Sadiq Aleyhisselam buyurdu ki, Allah Teala dört zikrini çəkdi və Kəbənin divarları yarandı. De, Subhanallah, Velhamdülillah, ve la ilahe illallah, vallahu ekber. Rabbül aleminin dört zikrine namına dört divar Rabbül alemin özü için Kabe bina elədir. Hemen o binanın etrafında emr eləyir, tavaf eləyiz, kenarında buyurur ki, dikkat elə. Allah Azze ve Celle ne kadar bendelerinin emellerine değer verir. Allahu ekber. İnne Safa vel Marve min şa'irillah. Femen haccel beyt. Herkes hac eləsə beytimi, hac eləsə yani ziyaret eləsə. Hac sözü ziyaret deməkdir. Femen haccel beyt. Herkes ziyaret eləsə beytimi. Fela cunaha aleyhi en yattavvafa bihima. Gerekdir. Kabe Safa ile Mervan arasında sayı eləsinler. Yani o kənizin qurbətən ilə Allah etdiyi əməlini de təkrar edirsiniz. Hələ bu bir tərəfə
Bu bir tarafa. Bad buyurur. Get Kabe'nin kenarında Allah nasip eləsən ziyaret eləyəsən. Mənim özüm üçün maraqlıydı. Bu illəri elə mütaliə edirdim. O mətləb özüm üçün istandı. Mətləb yerinə düşdü. Şimdi daima sual idi mənim üçün. Niyə görə təvaf eləyəndə Kabe'nin ətrafında Hicri İsmail'in ətrafından təvaf eləyək? Yine de İmam Cafer Sadık Aleyhisselam'dan sual edirlər. Ağa, Hicri İsmail bilirsiniz de, Kabe'nin etrafında belə bir divar vardır, aypara divar vardır, üstünde de ışıklar vardır. Görürsünüz de, şekillerde görürsünüz. Allah nasip eylesin, inşallah gidip görürsünüz oranı. Dediler, ağa, niye göre biz tevaf eliyende, tevaf Allah'ın beytinin etrafınadır, elə mi dediler böyle? Ağa buyurdu böyle. Bəs niyə görə təvaf eləyəndə Hicri İsmail'in də başına fırlanırıq? Məgər Hicri İsmail cüzvi Kəbədəndir, dedi. Əsla və əbada, heç bir dırnağın ucu qədər də nədir? Kəbədən deyil. Dedi, bəs niyə görə divarın için, Kəbənin təvaf eləyəndə onu da təvanın, təvafın içində daxil edirik? Dedi ki, Həzrəti İsmail, anası ki Hacer vefat elədi, dünyasını dəyişdi, Kəbənin qırağında dəfn elədi. Dəfn eləyəndən sonra təvaf eləyənlərin ayağının altında qəbir qalmasın deyə ətrafına bir hicr tikdi. Hicr yəni bir divar, yarımçıq bir divar tikdi. O divarı tikəndən sonra buna xatir ki, yəni tapdalanmasın. İmam Cafer Sadık Aleyhisselam buyurur, Allah Hacer'e bir məqam verib ve İsmail'e bir məqam verib ki İsmail de orada Hicri İsmail'de, Hicri İsmail yani İsmail'in divarı ki təvaf eləyənlər Kəbənin başına o qara çənizin də qəbrinin başına təvaf eləsinlər. Yani o təvafın içindədir. Baxız, Rabbül Aləmin insanda nə qədər incəliklər axtarır və istəyir hansı dəyərli xalis əməllərə dəyər versin və göstərsin ki, sən qara kəniz təşbihlə ol, ixlasla ol, sənin Kəbəm qədər qəbrüvü belə mutavvüflərin, təvaf edənlərin təvafına daxil edirəm. Milyonlarla zəvvar o qəbrin də başına fırlanlar. Bu bir. Bir dənə də məqam vardır. O da məqam-ı İbrahimdir. Və iz cəalnəl beytə məsəbətən linnəs və ahidnə ilə İbrahim və İsmail ən tahirə beytiyə littaifin والعاكفين والركع السجود وإذ جعلنا البيت مثابة للناس رب العالمين buyurur ki İbrahim ve İsmail'den əhd aldıq أن طهر بيت للطائفين والعاكفين والركع السجود تواف edenlerin تواف edenlerin məqabına baxız. Təvaf edənlər, ey onlar ki Kəbənin ziyarətindən dönübsüz. Allah buyurur ki, İbrahimdən və İsmaildən iki dənə peyğəmbərimdən əhd aldım ki, ən tahirə beytiyə, beytimi təmizləsinlər. Kim üçün? Lüttaifin. Təvaf edənlər üçün. Vəl-akifinə və rükkə-əs-sücud. Orada səcdə və namaz qılanlar üçün təvafın mütəhtəmizləsinlər. Sənin ayağının altını ey təvaf edən peyğəmbər məmur olur ki gəlib oraları təmiz saxlasınlar. Allahu Akbar. Bəd ondan sonra buyurur. Və iz Rəbbül Aləmin buyurur ki həmin İbrahim peyğəmbərin məqamını ki görübsüz də bir cümbəz vardır Kəbənin ətrafında bir qızılı cümbəz vardır. Buyurur ki, ora məqam-ı İbrahim'dir. İbrahim'in ayaklarının izi vardır orada. Bəd buyurur ki, ey namaz kılanlar. وَاتَّخِذُوا مِنْ مَقَامِ إِبْرَاهِيمَ مُسَلَّا
وَاتَّخِذُوا مِنْ مَقَامِ إِبْرَاهِيمَ مُصَلَّى İbrahim'in məqamının arxasından namaz qıl. Onlar iki deyirlər, Allaha şərik gətirsiniz. Məxsusən bu sözüm vəhabiyyətədir. Onlar iki deyirlər, Allaha vasitəsiz gətirsiniz. Vasitəsiz Allaha yaxınlaşırsınız. Allah məgər bu ayədə buyurmur, vasitə gətiririz. Allah təbarək və təala deyərdir, ey onlar iki mənə iman gətirirlər, siz mənə tərəf namaz qılanda Kəbiyə tərəfə, səninlə mənim arasında bir hail vasitə olmasın, bila müstəqim üzü Kəbiyə namaz qıl. Amma Allah təala nə buyurur? Deyir ki, Kəbə buradadır, buradadakı məqam İbrahimdir. Eləyə bilərsən, hər bir istiqamətdən Kəbiyə namaz qılasan. Amma buyurur ki, وَاتَّخِذُوا مِنْ مَقَامِ İbrahim مُسَلَّى Yox, yox, o tərəfdən yox. Vasitəsiz, demirəm, məqam İbrahimin arxasından dur, namaz qıl. Bilmirəm səbəbi nədir. Bu, mənim şəxsi özün nəzərimdir. Şayət ki, Pərvərdigar aləm istəyir desin ki, bu izləri görürsən, bu ayaq izlərini görürsən, o şəxs ki, qəhrəman-ı tohiddir, o məqamın arxasında dur, o ayaqların izindən arxasından dur, o səni haqqa çatdırar. O kişi tək ol, o İbrahim tək qəhrəman ol, hər bir şeyindən hazır oldu keçə, Allah da ala ayağının belə izini Kəbə qədər uzatsın. Ayağının izi nə qədər dəyərsiz şeydir sənin ayağından, nə qədər izlər bıraxırsan, buyurur ki, ayağının izini Kəbə qədər uzaldaram. Nə vaxt oldu məqamı İbrahim bu məqama çatdır? O vaxt ki, hətta hazır oldu övladının başından keçmək deyə. Bu yerləri Rəbbül aləmin Kəbənin başına toğlandırır, hacılarını gətirir ki, deyir bu qəhrəmanlıqlar vadisini görəsiniz və İbrahim tək olasınız. Ona görə ki, Rəbbül aləmin, bu ayə ilə bitirirəm söhbətimi, buyurur ki, Pərvərdigarı aləm, İbrahim kanə ümmətən vahidə, bir şəxs deyildi İbrahim, bir ümmət olaraq ümmət idi. Allahın verirəm izzətinə, cəlalına, hamınıza nəsib eləsin, gedib o məqamları ziyarət eləyəsiniz. Gələn il bu vaxt inşallah, sizlər burada ihsan təşkil eləsiniz, biz də gələk. Burada inşallah sizin huzurunuzda çıxış eləyək. Bir daha bayramımız mübarək və zəvvarlar. Ey Allahın Peyğəmbərin zəvvarları ki, ziyarətiniz qəbul olsun. Peyğəmbər Əkram buyurur, bu günləri sizin də ziyarətinizdir. Niyə? Həzrəti Peyğəmbər buyurur ki, Mən zara zairi kə mən zarəni. Hər kəs məni ziyarət eləyəni ziyarət edərsə, sanki məni ziyarət edirdir. Sizlər bu günləri Peyğəmbərinin zairinin və Kəbənin zairinin ziyarətinə gəlibsizsə, sizlər də zəvvarsınız Peyğəmbərə, sizin də ziyarətiniz qəbul olsun. Mən təqdir və təşəkkür eləyirəm bizə dəvət elədiyinə görə qardaşlarımız və həmsinin öz adımdan da Surxay qardaşımıza da təşəkkür eləyirəm. Bu günləri vücudları vardı burada və öz inşallah paş səsi ilə məclisimizi müzəyyən eləyəcəklər. Və səlamu aleykum və rəhmətullahi və barakatuhu. Allah köməyin olsun, əziz. Allah səni var eləsin, Allah salamat eləsin, ömrü və bərəkət versin, elmü və bərəkət versin inşallah. İdrakda yol açmış gecədən gündüzə Allah. İdrakda yol açmış gecədən gündüzə Allah. Güldürməsən öz könlünü gülməz üzə Allah. Allah bilir ki, ismi deyil, bəs nədir Allah? Ən yüksək olan haqda həqiqətdədir Allah. Dondunsa təkamül və gözəllik qabağında, dərk et bu təəccübdə, bu heyrətdədir Allah. Bildik, bilirik gizlidir insandakı qüdrət. Hər kəs onu fəhm etməsə acizdir o əlbət. İnsanın əzəl borcudur insanlığa hörmət. İnsanlığa hörmətdən
ləyaqətdədir Allah. İnsan təpədən dolmalısan, arzu diləysən. İnsan təpədən dolmalısan, arzu diləysən. Nəfsində doyumsuz fəqət eşqində mələysən. Zulmün üzünə haq deyilən şilləni çəksən, şilləndə möhürlənmiş o qeyrətdədir Allah. Cahil inər alçaqlığa öz qəlbinə yenməz. Vicdandan əgər dönsə də xeyrindən o dönməz. Zulmətdə, cəhalətdə, ədavətdə görünməz. İlqarda, sədaqətdə, məhəbbətdədir Allah. İlqarda, sədaqətdə, məhəbbətdədir Allah. Səhralarda, səhralarda qaçan divanələr deyil, Sübhanallah. Səhralarda qaçan divanələr deyil, Sübhanallah. Şəm oduna yanan pərvanələr deyil, Sübhanallah. Yollar, çaylar, çöllər, dağlar, daşlar deyil, Sübhanallah. Yollar, çaylar, çöllər, dağlar, daşlar deyil, Sübhanallah. Göydə qanad açıb uçan quşlar deyil, Sübhanallah. İntizarla baxan nəmli gözlər deyil, Sübhanallah. İman dolu qəlbdən gələn sözlər deyil, Sübhanallah. Ramazanda, Ramazanda oruz tutan dillər deyil, Sübhanallah. Ramazanda oruz tutan dillər deyil, Sübhanallah. Vətənimdə yurdum yuvam ellər deyil, Sübhan. Səhralarda qaçan divanələr deyil, Sübhanallah. Səhralarda qaçan divanələr deyil, Sübhanallah. Şəm odunla yanan pərvanələr deyil, Sübhanallah. Şəm odunla yanan pərvanələr deyil, Sübhanallah. Yollar, çaylar, çöllər, dağlar, taşlar deyil, Sübhanallah. Kuşlar deyil, Sübhanallah. Kölbe dağlatası bulsan, kuşlar deyil, Sübhanallah. Sübhanallah, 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 Sübhanallah. Thank you.
sözler değil, Sübhanallah. İman dolu kalpten gelen sözler değil, Sübhanallah. İntizarla tahammülü gözler değil, Sübhanallah. İman dolu kalpten gelen sözler değil, Sübhanallah. Yollar, çaylar, çöller, dağlar, taşlar değil, Sübhanallah. Yollar, çaylar, çöller, dağlar, taşlar değil, Sübhanallah. Köyde kanat, açıp uçan kuşlar değil, Sübhanallah. Köyde kanat, açıp uçan kuşlar değil, Sübhanallah. Namaz vakti değil, ezan vakti. La ilahe illallah wallahu akbar. Allahu akbar, Allahu akbar. Allahu akbar, Allahu akbar. أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول أشهد أن محمد رسول الله أشهد أن علي ولي الله أشهد أن علي حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح على خير العمل حي على خير العمل الله أكبر الله أكبر لا صلى الله على سيدنا محمد وآل محمد. Thank you.
Ali, İslam'a rehber Ali'dir Ali, dillere ezber Ali'dir Ali, Şafii mahşer Ali'dir Ali, Sade-i Kevser Ali'dir Ali. Ali Ali Mevla, Ali Ali Mevla, Ali Ali Mevla, Ali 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 Mevla, Ali Ali Mevla, Ali Ali Mevla, Ali. Defteri olma, vallahi Ali bir nurdur onun benzeri olma. Dünya değilen evde ona müşteri olma. Menden Ali'nin noçerinin noçeri olma. Kimler Ali'ni zikreliyer noçer yanma. And olsun Ali'nin canına Heydar yanman. Ya Ali, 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 ya ya Ali, ya Ali, ya Ali, ya Kimler Ali'ye zitti sabah defteri olmaz. Vallahi Ali bir nurdur onun benzeri olmaz. Dünya değilen evde ona müşteri olmaz. Memnun Ali'nin noşerinin noşeri olmaz. Kimler Ali'ni zikreli yer noşer yanmaz. Olsun Ali'nin zalına Heydar yanlar. Ya Ali, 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 ya Ali. We'll be right back.
ben yanda olsun Ali'nin canına Gayrıyım ben yarim yarim sen yarim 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 sen Kardeşler safarım çağırdı bala alırsınlar inşallah. Safarım çağırdı bala alırsınlar. Kedirem çağırmaya sandım. Orasın başlı bala Kedirem çağırmaya sandım. Safarım çağırdı bala
Ehsan eliyib yer yatar. Yatma Hüseynin məktəbi, batil ilə haqqı bil. Tutma Hüseynin məktəbi, yer yatar, tufan yatar. Yatma Hüseynin məktəbi, batil ilə haqqı bil. Tutma Hüseynin məktəbi, mənzası aşıq olum, dağdan keçər, başdan keçər, varar bütün məlkəm balım, Allahdan qardaşdan keçər. Mən cəsini aşıq olum, dağdan keçər, başdan keçər, varar bütün mülküm malım, Allahdan qardaşdan keçər. Həzrət Hüseynin dostları, canım keçər, başdan keçər. Həzrət Hüseynin dostları, canım keçər, başdan keçər. Öz namusun, öz qeyrətin, satma Hüseynin məktəbi. Öz namusun, öz qeyrətin, satmaz Hüseynin məktəbi. Yer yatar, tufan yatar, yer yatar, tufan yatar, yatmaz Hüseynin məktəbi, batil ilə haqqı bil. Tutmaz Hüseynin məktəbi, yer yatar, tufan yatar, yer yatar, tufan yatar, yatmaz Hüseynin məktəbi, batil ilə haqqı bil. Tutmaz Hüseynin məktəbi. Yer yatar, tufan yatar, yatmaz Hüseynin məktəbi. Başarılı başarılı, Fəxrim Əhlasan Hüseynin məktəbi. Mən cəsir aşıq olam, dağdan keçər, daşdan keçər, qarar bütün məlkəm balım, Allahdan qardaşdan keçər. Mən cəsir aşıq olam, dağdan keçər, daşdan keçər, qarar bütün məlkəm balım, Allahdan qardaşdan keçər. Həzrət Hüseynin dostları, canım keçər, daşdan keçər.
olsun öz gayretim satmaz Hüseyin Eymetler'im Öz olsun öz gayretim satmaz Hüseyin Eymetler'im Yeni yatar tufan yatar Yeni yatar tufan yatar Satmaz Hüseyin Eymetler'im Fatiha Habibi Satmaz Hüseyin Eymetler'im Hüseyin sevenler her biri Mehrandılar, kardeştiler Kimler hemen başlardadır Kahandılar, kardeştiler Hüseyin sevenler her biri Mehrandılar, kardeştiler Kimler hemen başlardadır Kahandılar, kardeştiler Başta bir şey